Mübarek sabahınız hayırlı olsun. Buyurun. Hardasız, eşidir hissi. Sabahınız hayırlı olsun. İslam Ukrayna'da paytaxt Kiev'deyim. Öten gece 3-4 günlük fasilədən sonra yeniden paytaxt Kiev'de daxil olmaqla Ukrayna'nın mərkəzi ve cənubu, demək olar ki, ölkə üzrə vilayətlərin 70% yeniden Rusiya tərəfindən raket ve pilotsuz uçuş aparatlarının hücumuna məruz qalıb. Öten gece ərzində əksər vilayətlər üzrə, Ukrayna'nın əksər vilayətlərinə Rusiya ordusu bu dəfə Xəzər dənizindən 15'dən çox qanatlı raketlə hücum edib. Bu raketlərin 11 raket, qanatlı raket Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən zərərsizləşdirilib. Kiev səmasında müdafiə daha güclü formada quruldu. Heç bir patlayış qeydə alınmadı. Amma Ukraynanın cənubunda əsasən Kherson, Nikolayev və o cümlədən Kirovoy Rog şəhərində, Dnepropetrovsk vilayətinin Kirovoy Rog şəhərində çox ciddi dağıntılar oldu. Xüsusilə Kirovoy Rog şəhərində böyük bir yaşayış binası, 5 mərtəbəli yaşayış binası Rusiya tərəfindən qanatlı raketlə demək olar ki, darmadağın edildi. Yer gəlmişkən Kirovoy Rog Ukrayna prezidenti Vladimir Zelenskinin doğulub böyüdüyü şəhərdir. Orada itkilər də var, həlak olanlar da var və yaralananlar da var. Onların hazırda orada xilas etmə işləri gedir və sayları ilə bağlı yəqin ki, gün ərzində açıqlama verəcəklər. Ümumilikdə əks hücum əməliyyatı isə yer gəlmişkən bu hücumlar, Rusiyanın raket hücumları Ukraynanın artıq 3-cü gündür ki, başlattığı, lokal bir zonada başlattığı əks hücum əməliyyatları fonunda baş verir. Əks hücum əməliyyatları əsasən Ukraynanın Zaporojye vilayətində daha çox belə deyək, uğurla həyata keçirilir Ukrayna ordusu tərəfindən. Belə ki, hərbiçilərdən əldə etdiyimiz məlumata görə artıq 5-dən çox yaşayış məntəqəsi son 2 gündə Ukrayna ordusu tərəfindən azad edilib. Orada nə qədər Rus hərbiçiləri əsir götürülüb, nə qədər ərazi azad olunub və hazırda vəziyyət necədir? Bununla bağlı bizim bir özəl materialımız var. Yəqin ki, yaxın saatlarda efirə gedəcək və izləyicilər tanış ola bilərlər. Xüsusilə də onda qeyd edim ki, bu əks hücum əməliyyatlarında kifayət qədər Rus hərbiçiləri Ukrayna ordusu tərəfindən əsir götürülüb. Eyni zamanda Rusiya ordusunun bir general mayoru Donetsk vilayəti istiqamətində Ukrayna tərəfindən məhv edilib. Bu artıq səhv demirəmsə, müharibə müddətində Rusiya Ukrayna ordusu tərəfindən xeyli sayda öldürülən polkovnik və general rütbəli hərbiçilərdən biri, Rusiyanın general rütbəli hərbiçilərindən biridir. Yer gəlmişkən həmin general mayor Donetsk vilayətində əsasən Bakhmut istiqamətində döyüşlərdən birinə rəhbərlik edilmiş. Ümumilikdə vəziyyət gərgindir. Kherson vilayətində daşqınlarla bağlı gərginlik hələ də davam edir. Xüsusilə orada daşqınlar altında hər gün yeni həlak olan insanlar, mülkün insanlara aşkar olunur. Xüsusilə Dnepr çayının sağ sahilində, Ukraynanın nəzarətində olan sahilində, istərsə də sol sahilində, Rusiyanın nəzarətində olan sahilində eyni faciə davam edir. Sol sahilindən gələn məlumatlara görə orada xilas etmə işləri olduqca demək olar ki, ləng aparılır. Hətta bəzi yerlərdə Rusiya hərbiçilərin əhalinin xilas etməsindən çox hərbiçilərin yerləşməsinə, öz hərbiçilərin yerləşməsinə önəm verdiklərinə görə orada itki daha çoxdur. Amma dəqiq sayı ilə bağlı dəqiqləşdirmələr aparmaq çətindir. Daşqından da çox İslamda ötən gündə qeyd etdiyim kimi bu daşqının ardınca həmən bölgədə siz bilirsiniz ki, Kherson vilayəti düzənlik bir vilayətdir. Yəni daha çox kənd təsərrüfatına hesab nəzərə tutulmuş kənd təsərrüfatı üçün kənd təsərrüfatının daha çox populyar olduğu bir vilayətlərdən biridir və orada daşqınlardan sonra çox ciddi epidemiyanın yaranacağı ilə bağlı çox narahatçılıqlar var. Hətta bu epidemiya elə bir şəkildə ola bilər ki, buna ümumiyyətlə kontrol eləmək mümkün deyil və bu da Ukraynada, ümumiyyətlə Şərqi Avropada yeni bir epidemioloji dalğanın yaranmasına səbəb olacağı gözlənilir. İslam. Aydın Mübariz, təşəkkür edirik bu informasiyaları üçün. Çox sağ olun.